Cənab yani prezident, Zəllabatda böyük hakimiyyətsizlik təxribat gedir, çövrülüş gedir. Siz Əliyevlərə qarşı Rafiq Cəlilov, Kərəm Həsənovun və Malik Həsənovun verdiyi tapşırıqları icra edir. Kanalımıza müraciət edən 1-ci Qarabağ döyüşçüsü Çingiz Təhməzov bildirir ki, Cəlilabad rayon icra hakimiyyətinin yeni təyin edilmiş başçısı Rafiq Cəlilovun ölkə başçısının qərarlarını düzgün icra etmədiyini, vətəndaşlara təzyiq göstərdiyini və sakinlərdən yalnız qazi və şəhid ailələrini qəbul etdiyini deyir. İcra başçısının Kərəm Həsənov və Malik Həsənovun göstərişlərini icra etdiyini və Cəlilabadda məmurların təxribat və çevriliş əməlləri apardığını deyir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən Cəlilabad rayon sakini, vətən qəhrəmanı Çingiz Təhməzov Fərruxoğlu 1973 təvəllüd. Bildirmək istəyirəm ki, Cənab Prezidentə İlham Əliyevə və Mehriban xanıma Cəlilabad rayonunun təzə qoyduğu icra kimi Rafiq Cəlilov Cənab Prezident verdiyi tapşırıqları icra eləmədiyi üçün aşağıdakı təbəqədəki vətəndaşları hədə qorxu gələrək, təzyiq göstərərək qəbul eləmir. Elədiyi qəbullar cəməni 3-4 dənə qazi və şəhid ailələridir. Demək olar ki, Cəlilabadın icrasında böyük təxribat çövrülüş aparırlar. Rafiq Cəlilov demək olar ki, köhnə qurtlar, icranın müavinləri, köhnə qurtlar, məmurlar təzyiq göstərir Rafiq Cəlilova. Rafiq Cəlilov qorxusundan demək olar ki, onların verdiyi tapşırığı icra edir. Sizin verdiyiniz tapşırıqları icra eləmir. Cənab Prezident, Cəlilabadda böyük hakimiyyətsizlik təxribat gedir, çövrülüş gedir. Siz Əliyevlərə qarşı. Rafiq Cəlilov demək olar ki, çox məsuliyyətsiz yanaşır vəzifəsinə, vəzifəsini düzgün icra edə bilmir. Rafiq Cəlilov sizin tapşırığı yerinə yetirmir. Rafiq Cəlilov demək olar ki, Kərəm Həsənovun və Malik Həsənovun verdiyi tapşırıqları icra edir. Onların tapşırıqlarını icra edir. Mən belə başa düşürəm ki, bu Azərbaycan yeni partiyanın sədrləri, təşkilatlarına, hamısına müraciət etmişəm ki, Azərbaycan Respublikasının dövlət başçısına qarşı Cəlilabadın məmurları təxribat çövrülüş aparır. Bunun qarşısı alınmalıdır. Bunun Cənab Prezidentə məlumat verilməlidir. Siz özünüz bildirdiniz ki, Cənab Prezident, bu icralar, məmurlar öz başınalıq edər zaman mənə məktub və telegramalar şəbəkədə səslənin. Sizə 6000-7000 telegrama məktublar vurmuşam və səslənmişəm ki, təxribat çövrülüş gedir. Xalqı hədsiz dərəcəsində Cəlilabadın məmurları incidir. 44 günün müharibəsinin qazisi Zeynalov Coşkun Çingizoğlu ağır travmalar alaraq siz ona 4 medal vermişsiniz. 4 medal vermişsiniz və fəxr mükafatlar vermişsiniz. Cəlilabadın demək olar ki, bankomatı o medalları pul tələb edir. Özbaşınalıq edir. Təzyiq göstərirlər.